Naxçıvan Muxtar Respublikası Ali Məcəlləsinə yeni mətbuat katibi təyin olunub. Dialog TV xəbər verir ki, Naxçıvan Muxtar Respublikası Ali Məcəlləsinin sədri Vasif Talıbov bununla bağlı sərəncam imzalayıb. Sərəncama əsasən Ülvi Hüseynli Naxçıvan Muxtar Respublikası Ali Məcəlləsi aparatının mətbuat və ictimaiyyətlə əlaqələr şöbəsinin müdiri təyin edilib. Gülnar Ələmdar qızı, Dialog TV.